Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Ermənistan silahlı qüvvələrinin birləşmələrinə məxsus növbəti döyüş mövqeyi ehtiyat sursatla birlikdə məhv edilib. Yeni Sabah məlumat verir ki, bu haqda Azərbaycan Müdafiə Nazirliyi xəbər paylaşıb. Ermənistan Silahlı Qüvvələri Birləşmələrinin Qarabağ İqtisadi rayonundakı bir neçə səngəri, sığınacağı və hərbi kolonlarına dağıdıcı atəş zərbələri endirilib. Erməni mənbələr antiterror tədbirlərinin getdiyi ərazilərdəki vəziyyəti gizlətməyə, döyüşdükləri, müqavimət göstərdikləri görüntüsü yaratmağa çalışır. Bu haqda siyasi şərhçi Asif Nərimanlı söyləyib, o deyib ki, separatçıların ayrı-ayrı xəbərlərini analiz edəndə isə real vəziyyət ortaya çıxır, onların təmas xətti dedikləri. Ordumuzun yarıb keçdiyi ərazilərdə qalan terrorçu dəstələrlə Xan kəndindəki qondarma rejim arasında koordinasiya itib. Elektrik problemləri olduğu üçün hərbi müstəvidə təmaslar yaratmaq problemləri də var. Qanunsuz silahlı dəstələr arasında pərakəndəlik yaranıb. Xocalı, Xocavənd və keçmiş Ağdərə rayonları ərazisində 16 kənddən ermənilər çıxarılıb bu. Hər üç istiqamətdə irəliləyən ordumuzun Xankəndiyə doğru yaxınlaşdığı deməkdir. Rusiya sülhməramlıları prosesə müdaxilə etmir. Paşinyan isə hakimiyyətinin hayındadır. Qərb ölkələrinə ümid edir. Onlardan kömək gözləsələr də bəyanatlardan başqa heç nə yoxdur. Separatçılar Azərbaycan ordusunun qarşısında çıxılmaz vəziyyətdə qalıb, nə Qarabağdan qaça bilirlər, bunun üçün çıxışları yoxdur, nə də irəliləyə bilirlər. Paşinyan-Makron planı 3-cü Qarabağ müharibəsində Ermənistanın məğlubiyyəti ilə İrəvanı Rusiyadan tamamilə qoparmaqdır. Bunu Rusiyalı politoloq Sergey Markov danışıb, bu plan onlar Paşinyanın Parisə səfəri zamanı hazırlayıblar. Paşinyan Qarabağ ermənilərinə də nifrət edir və o, həqiqətən də Rusiyanı sevmir, o qeyd edib.